Deməli, yoldaşlar, mən başlayıram birinci taksonomiyadan. Bir, xatırlamaq. İki, anlamaq. Üç, tətbiq. Üç, dördüncü, təhlil. Beşinci, dəyər. Altıncı isə yaratmaq. Bu oldu nə? Taksonomiya. Qeyd edirəm üstünə. Taksonomiya. Sonra yoldaşlar, indi danışıram mən sizə bilikdən. Bilik. Deməli, biliyin də növlərini biz müəyyən qədər bilirik ki, biliyin növləri taksonomiya ilə paraleldə olur da. Daha çox xatırlamağa uyğun gəlir faktoloji biliyə. Anlamaq daha çox uyğun gəlir konseptual biliyə. Tətbiq daha çox uyğun gəlir prosedural biliyə. Kitabımız bunu verib bizə. Yəni orta burada verilən yəni kurikulum kitabında Time'da bu konkret belə yazılıb yəni. Yerdə qalanlardan bağlı bir fikir yoxdur ki, yəni təhlil nə ilə bağlı olur, dəyər nə ilə bağlı olur. Mən bunu çox sayı testlərə görə müəyyənləşdirmişəm. Təhlil daha çox bizə verir həm prosedural biliyi, həm də konsept tual biliyi. Bunu da deyəcəm nümunəsini. Dəyər də daha çox yenə uyğun gəlir konsept tuala. Yaratmaq da daha çox yenə də uyğun gəlir prosedural və yenə də konsept tuala uyğun gəlir. Bu oldu yoldaşlar bilik. İndi isə mən qeyd edirəm nəyi? Təfəkkür. Təfəkkürün növlərini mən qeyd edirəm yoldaşlar. Faktoloji bilik, yadınızda saxlayın ki, hafizəyə əsaslanır. Hafizə. Yəni, yaddaş. Bu, əsasən bu üç dənəsi, yəni anlamaq, tətbiq, təhlil və biliyin də bu növləri məntiqi təfəkkürə uyğun gəlir. Bu uyğun gəlir, dəyər. Tənqidi təfəkkürə. Yaratmaqsa daha çox uyğun gəlir. Yaradıcı təfəkkürə uyğun gəlir. Baxın yoldaşlar, bu cədvəl bizim işimizi demək olar 1-5 belə deyək də asanlaşdıracaq. Əvvəla mən onu demək istəyirəm ki, bu nə kitabda, nə bir vəsaitdə, heç bir yerdə yoxdur. Yəni bu cədvəl. Mən sadəcə olaraq bunu çoxsaylı testləri işləyəndə gəldiyim nəticəyə görədir. Yəni, lap, belə deyim, mən 2017-ci ildən kurikulumdan hazırlıq keçirəm və 2017-ci ildən bu yana qədər gəldiyim, ümumi çıxardığım nəticələrə görə bu cədvəl bizim işimizi heç olmasa bu tipli situasiya testlərində bir 90% yüngülləşdirəcək. Yəni, demirəm ki, 100% bütün situasiyaların cavabı bununla çıxır. Yox, deyə bilmərəm onu. Niyə görə? Çünki taksonomiyanın özünün qayda qanununda belə yoxdur ki, taksonomiya həmişə deklarativlə bağlı xatırlamaq, həmişə konseptual. Biz özümüz izahda da dedikdə, xatırlamaq daha çox faktolojidir, anlamaq daha çox konseptual. Həmişə deyə bilmərəm mən. Amma daha çox yanaşmasından istifadə edir. Biz bu cədvəl əsasında testlərin düzgün cavablarını tapa bilərik. Üçlü sualları işləmək. Amma sizə bir məsləhətim odur ki, bu tipli test işləyəndə həmişə əvvəlcə taksonomiyanı tapın. Baxın yoldaşlar, əvvəlcə taksonomiyanı tapın. Ondan sonra keçirdim o bir hissiyə. Yəni taksonomiya birinci növbədə lazımdır bizə. Onun əsasında biliyi, onun əsasında təfəkkürü. Yox, əgər situasiyanın bir variantlarında yazılıb deklarativ, xatırlamaq, hafizə belə yazılıbsa,
Sen yine de neden başla? Yine de taksonomiyadan başla da. Yani sen biliyi orada birinci verip diye sen öyle bir başa yönelirsen birinci biliyi tapırsan sonra. Hayır. Başlayanda hemşe taksonomiyanı tap. Ona uygunlaştır. He, görüm hansı merhali, hansı bilik daha çok uygunuydu. Onu tap. Sonra da tefekkürü müeyyenleştir. Ve bunun vasıtasını tapabileceksin. Ve alav olarak bunu qeyd edeyim ki, biz bilirik ki, Bloom taksonomiyasının ilk 3 seviyesine deyirdik. A, T, S. Burada deyirdik. Aşağı. G, T, S. Bir adlandırırlık da biz bunu. Ona göre bak hafızaya saslanan suallar esasen aşağı tefekkür seviyesi suallar olur. Ama YTS daha çok yukarı tefekkür seviyesine uygun gelir. Fikir verirsiniz, ben burada bilgin üç növünden istifade etmişim. Metakognitivi istifade edememişim. Çünkü bu tipli situasyonlarda esasen metakognitif bilgi istifade olunmur. Bu tipli situasyonlarda esasen bilgin deklaratif, konseptual ve prosedural növleri daha geniş istifade olunur. Ona göre ben bunları esas uygunlaştırdım burada. Demek yoldaşlar, şimdi gelin ben size situasyonlar diyeyim. Siz size cevap vermeye başlayayım bununla. Mesela için deyirəm ki, müəllim şagirdə Səfəvilər dövlətinin banisi Şah İsmayıl Xətainin xarici və daxili siyasətinə münasibət bildirmələri üçün tapşırıq verdi. Müəllimin məqsədi şagirddə bunlardan hansıları inkişaf elətdirməkdir. Taksonomiyana götürəcəksiniz. Değerlendirmek. Aha, ondan sonra ortaya Ne? çıkacaq. Değerlendirmek, tenkidi tefekkür, Ve konseptual konseptual ve konseptual da konseptual. bilik. Bəli. Gördünüz yoldaşlar, bu cədvəllə gedəndə işimizi rahatlaşdırır. Sonra deyirəm De ki, münasebet sözünden aydınlaştırma olur. hələ görürsünüz, yenə də deyirəm ki, taksonomiyadan başlayın da birbaşa tənqiddən başlamayın veya bilikdən başlamayın. Sonra deyirəm ki, şagird isimlə sifəti müqayisə eləyir, oxşarlığını tapır. Anlamak, konseptual, Mentik mentiki, yani tefekkür. Konseptual Oxşarlığını tapır deyirəm. Oxşarlıq, müqayisə edib oxşarlıq mentiki. tapıram. Konseptual, Yenə deyirəm mentiki yoldaşlar, yenə də deyirəm. tefekkür. Başlayın taksonomiyadan. Anlamaq. Ona daha çox bağlanan Anlamak, konseptual, sonra ise bilik, mentik. mentiki. Sonra deyirəm ki, uşaq müxtəsər vurma düsturları əsasında misalı həll edir. Tətbiq. Aha. Tətbiq. Tətbiq, prosedural məntiq. Bəli. Prosedural məntiq. Sonra deyirəm, Səfəvilər dövlətinin yaranma tarixini bilir. Hatırlamak, faktoloji, hafıza. Bəli. Hafıza. Düzdür. Sonra veyahut da deyirəm ki, essenin yazılma arzulluğuna əməl eləyərək özündən bir esse yazır. Tətbiq, Yaratmaq, yaratmaq, Qəbul. Bəli, yaratmaq, yaratmaq. Yaratmaq, konseptual, yaratıcı tefekkür. Axı mən dedim arzulluğuna əməl eləyərək. Arzulluğuna əməl eləyərək. Prosedural, yaratıcı. Bəli, yaratmaq, prosedural yaratıcı. Sonra deyirəm ki, birinci təhmasiblə Şah İsmayıl Xətaini müqayisə eləyin. Hansının daha doğrusu ardı da var. Hansının bizim dövlətçiliyimizdə daha böyük əhəmiyyətinin olduğunu müəyyənləşdirin. Təhlil, Təhlil, konseptual, məntiqi. Bəli. Gördünüz yoldaşlar, müqayisə olduğuna görə konseptual oradan gəlir. Daha Konseptual. üstün olduğuna görə Təhlil daha sözünə görə. təhlil, o bir tərəfdən də məntiq ortaya çıxır. Yani İndi cədvəl çok bilmiyorlar adamı. yoksa ola Ben bilər kömü bilsiz, eylerdim. ola bilər bilsiz necə ola bilər? Yani bu üçlü sual üçündür de. Ola bilər təkcə biliklə təfəkkürü soruşsun. Ola bilər taksonomiya ilə biliyi soruşsun. Ola bilər taksonomiya ilə təfəkkürü soruşsun. Yani ikili de soruşa bilər, üçlü de soruşa bilər, tək tək de soruşa bilər. Ama həmişə rəhbər olaraq bu cədvəli tutsanız kifayət eləyər. Məsələn, sualı belə qoyuram da. Deyirəm ki, şagird Uzun Həsənə öz münasibətini bildirir. Bu hansı təfəkkürdür? Yenə də çıxış elə, dəyəri Öz tap. Yenə də dəyəri tap. münasibətini Dəyəri. Dəyəri tap. tənqidi Hə, bəli. veya tənqidi Dəyəri tapan kimi avtomatik tənqid ortaya çıxır oradan. Yəni taksonomiyadan gəlmək yaxşı, faydalıdır da, onu demək istəyirəm. Özünüzü çaşdırmamaq üçün.
Değil, adam Ha. karıştırır bilgisayardan başlayanda. Sonra deyirəm ki, məsələn, Səfəvilər dövləti şey yox, Səfəvilər dövləti yox. Daha deyirəm ki, misalı ən optimal yolla həll edin. Təhlil. Aha. Prosedural. Prosedural. Prosedural Mantıklı. məntiq. Bəli. Prosedural Məntiqli. məntiqli. Gördünüz indi praktik işə görə yönəltdim deyə orada artıq konseptual çıxmadı. Bəlkə müqayisə eləmişdim deyə təhlil konseptual məntiq gəlmişdi. İndi artıq təhlil prosedural məntiq gəldi. Yani təhlil niyə təhlil oldu orada? Axı dedim ki, problemi ən optimal yolla həll edin, məsələn. Ha, bəli, ən daha. Aha. Aha, başa düşdüm. Sonra nə məsəl üçün verilmiş məsələni Pifaqor teoremi ilə məsəl üçün də üç bucağı, düz bucaqlı üç bucağı Pifaqor teoremi ilə həll eləyin. Nə olacaq? Tətbiq. Tətbik, Prosedural prosedural, məntiq. Bəli, prosedural bəli. məntiq. Tətbik, prosedural məntiq. Sonra deyirəm, verilmiş atalar sözlərini, verilmiş atalar sözlərini. Məsələn, mətnlə uyğunlaşdırın. Anlamaq, Aha. anlamadım. Konseptual Konseptual məntiq. məntiq, bəli. Sonra deyirəm ki, aşağıda verilən hansı fikirlər doğru, hansılar yanlışdır? Gruplama? Gruplaşdırır da, Yo, yo, yo. anlamadım. Uyğun, yanlış ve Anlamak, doğrunu gruplaştırmak. müəyyənləşdirmək. Yani Yenə də başlıyorsa anlama. anlamaq, Anlama. konseptual Prospektual məntiq. ve məntiqi təfəkkür. Bəli. İndi mən sizə burada bir neçə dənə test göstərəcəm. Gəl onlara baxaq. Bir deməli təfəkkür. Taksonomiya bilik təfəkkür. Yəqin ki, yoldaşlar testi görürsüz. Ben. Ba deyirəm, mətnə əsasən doğru fikri müəyyən edin. Nə olar? Mətni oxuyursan, başa düşürsən, onun əsasında doğru Anlamak, fikri. Aha. müəyyən etmək, Anlamak, anlaması, anlamak konseptual mentalitesi. bilik. Adı bəli. Görsüz yoldaşlar birinci konseptualı verib. Sən buna baxma. Sən bura bax. Bunu Ya tap. o için Sonra tutuldu. konseptualı tap. Sonra məntiqini tap. Yenə de deyirəm da yerinin düzülüşüne fikir Konseptual. vermesen. Sen taksonomiyadan başla. Bu Onda rahat gelecek. Aydındır. Bəli. Gəlin ikinciye de baxaq. Ben. Zəhmətə aid olan atalar sözünü müəyyən edin. Birinci Anlama. anlama, mentalitik Anlama. tefekkür, karşında. Yine konseptual. Biz siz dil edebiyatta esasen anlama konseptual mantık çıkar. Riyaziyatta en çok tətbik, Prosedural təhlil, bu tətbiq. tətbik daha doğrusu Mantık. mantık, prosedural çıkar. Yani praktik olan şeylerde hesaplama, həll etme, yerine getirme vesaire bunlardan çok el olur. Ve mesela 7'ye fikir verin. Meseleni siyahı tutmakla həll edin. Samir'in çehrayı ağ yaşıl renkte köynekleri. Qara və ağ rəngdə şalvarları var. Samir bunları neçə variantda geyinə bilər? Yəni bu ehtimaldır da, Variantı. ehtimaldır. Ehtimaldırsa bunu neyini Ha. edirik biz? Hesaplayırıq. Prosedural Tapdım. mantıki tətbiq. Bəli. Ad olmayı. Yenə də Bir birinci mantık. nədən başlayıram? Tətbik. Sonra gəlirəm proseduralı aldım. Oradan da məntiqini aldım. Yani Azərbaycanla demək olar ki, onda imtihanda bu tiple düşə bilər de Bəli, anlama, bəli. konseptual. Bak geçen bir Başka sual var yazılı oldu. idi. Geçen bir sual vardı. Konkret belə idi. Dedi ki ismi fiillerinin şekil fiilin haber şekline ait olan sözleri müəyyənləşdirin. Belə bir sualıydı ve Bəli, cevap da anlamaq. konseptual məntiq anlamaq. Cevap da buydu. Demirəm ey həmşirədir. Ta gelip hamısını elə Bəli, götürməyin. bəli. Yo, yo, mənim Sadəcə əlbəttə ki. daha çox. Yani Bəli. fikrinizi ona yöneldiğin ama variantlardan işleyin de burada variantlardan işlemeye xüsusi dikkat etmek lazımdır. Sonra gəlin 11'e bakaq. Cəfər Cabbarlı'nın Sevil Əsərinin ideyasını müəyyən edin. Təhlil, məntiq. Yo, əsərin İdeyası. ideyasını. Anlamaq. Anlama. Konseptual Burada. Anlama, konseptual Mantıklı məntik. konseptual. Bəli. Ben.
Sonra deyirəm ki, tarix dərsində şagird birinci təhmasibin yürütdüyü siyasətin uğurlu və uğursuz tərəflərini mühakimə edir və fikirlərini əsaslandırır. Değerlendirme, Aha. tənqidi, Değerlendirme, konseptual. tənqidi, Bəli. konseptual. Nə bilim, debatda iştirak edir məsələn. Debatda dəyər, konseptual və Değerlendirmek de tənqid. tənqidi. Bəli. Sonra məsələn verirəm burada 19-cu sualı. Sözlərin leksik mənasını müəyyən etmə yollarını nümunələrlə göstərir. Nümunə gətirmək nə idi? Anlama, Aha. konsept, Anlama, ama biraz konseptual. konseptual, mantık. Bəli, Mantığı. düzdür. Asanlaşdırdınız ya mənim bu testleri. Bu o kadar büyük yük görünürdü ki Evet. adama. Sonra folklorda sələfi olmayan Dədə Qorqud obrazlarını kompleksləşdirib müqayisə edin. Anlama, Anlama, konseptual, mantık. Bəli, anlama, konseptual, Mantık. məntiq. Konseptual. Çoxsa elədi yoldaşlar elə burada. Bak yenə də nümunə göstərin, yenə də eyni situasiyadır. Qruplaşdırın, yenə də eyni situasiyadır. Yəni bu suallar daha çox dil ədəbiyyatla bağlı suallar deyə cavablar əsasən eyni olur. Amma riyaziyyatı işləyəndə elə olmayacaq. Yəni mən bunu da göndərəcəm. Bunu bir dəfə işləyərsiniz elə özünüz. Ben